Mirzəyeva Ayıldız Ələkbər qızı, Dərbər rayon Nazim Hüseynov adına 6 orta məktəbin direktoru. Bildiyiniz kimi bu günə qədər bizim məktəbin müasir tələblərə cavab verən binası olmamışdır. Yardımçı binalarda, yataqxanada indiyə qədər dərs keçmişik. Məktəbimizin bu il 141 yaşı tamam olur. Dərdə rayonun ən qədim məktəblərindən biridir. 2019-cu il fevralın 26-sında hörmətli prezidentimizin fərmanı ilə Dərdə rayonun Alpoz kəndində məktəb tikilməsi üçün sərəncam imzalanıb. O dövrdən İqtisadiyyat Nazirliyi bizim məktəbə vəsait ayrılır. Müharibə şəraiti ölkəmizdə hökm sürdüyü üçün məktəbin bina tikintisi bir qədər gecikib. Bu xoş təsadüf nəhayət 2024-cü il sentyabrın 16-sına təsadüf elədi ki, biz belə gözəl, yaraşıqlı, avadanlıqlarla təhsis edilmiş, müasir tələblərə cavab verən, dünya standartlarına cavab verən gözəl, yaraşıqlı bir məktəb binası ilə təmin olunmuşuq. Gözəl Qarabağımızda indiyə qədər zəng çalınmayan rayonlarda İlk 30 ildən sonra ilk zəng çalır onları da və öz məktəbimiz daxil olmaqla Azərbaycanın bütün bölgəsindəki orta məktəblərə, ali məktəblərə çalınan zənglər münasibətilə istəyir şagirdlərimizi, tələbələrimizi və zəhmət qoyan pedaqoji kollektivlərin hər birinə uzun ömür, can sağlığı, xoşbəxtliklər arzulayıram. Thank you.